Zaqatalda 17 yaşlı gəncə çaqqal hücum edib. Hadisə Rayonun Bəhmədli kəndində baş verib. Kənd sakini 2006-cı il təvəllüdlü Əkrəm Qasımov kəndin əzibətə ərazisində ailəsinə məxsus qoyunlar otaran zaman çaqqal hücumuna məruz qalıb. Lakin 11-ci sinif şagirdi çaqqalla əlbeyxan mübarizə aparıb. O heyvanı əlindəki ağacla öldürüb. Çaqqal onun sol aşağı ətrafın baldır nahiyəsinə xəsarət yetirib. Anələrin qoyun otaran zaman, yəni bu çaqqal çıxmış qoyunun üzərinə, yəni o da onu qorumaq üçün yəni çaqqalla müqayisə edib, yəni müqayisə edib, yəni çaqqalla çaqqalla döyüşlə çubuqla vurubdur. Çaqqalı, çaqqaldır. Bunun dişliyi bir az budnar yərisindən. Yəni onu, onu özünüzü təşəkkür etmək üçün özünüzü təşəkkür etmək üçün yəni çaqqalı öldürübdür. Öz, özü özü uşağının vəziyyəti yaxşıdır, yəni Ap apardı xəstəxanaya diaqnostikə, yəni peyvəndlər üzrə iynələrlə həmsinə vurdurulmuşuq, yəni yerində də uşaqsa yaxşıdır vəziyyəti. Gənc oğlan yaxınlar tərəfindən Zaqatala rayon mərkəzi xəstəxanasına aparılıb. Bəhəmdli kənd e, sakini çörlək qoyun otararkən e, çakal dişləməsi xəsarəti ilə xəstəxanaya daxil olmuşdur. Yardım göstərilmiş, quzuzluğa qarşı peyvənd olunmuş e, və ambulator müalicəyə buraxılmışdır. Zaqatala rayon mərkəzi xəstəxanasında Ekrem Qasımova lazimi tibbi yardım göstərilib, ona quduzluq əleyhinə peyvənd vurulub. Nərgiz Zəhyaeva, Mübariz Məmmədov, Interaz, Zaqatala.